Kolumbiya hükümeti həbsxana işçilerine karşı hücumların artması ile alakadar ülkenin penitensiyar sisteminde fövqəladə vəziyyət elan edib. Bunu ülkenin Ədliyyə ve Hüquq Naziri Nestor Osuna mətbuat konferansında bildirib. O çıxışında qəsb hallarının artdığını da etiraf edib. Biz bütün ölkədə penitensiyar sistemdə fövqəladə vəziyyət elan eləmişik. Bu vəziyyət qismən də Milli Penitensiyar və Penitensiyar İnstitutunun əməkdaşlarına qarşı təhdidlərin artması və ölkənin müxtəlif yerlərində son bir neçə gündə baş verən mühafizəçi qətilləri ilə əlaqədardır. Fövqəladə vəziyyətin tətbiqində məqsəd mühafizəçilərin həyatını qorumaq və onların sakit işləməsi üçün şəraiti təmin eləmək, habelə hədə-qorxu ilə tələblərə qarşı mübarizə tədbirlərini gücləndirməkdir. Nazirin sözlərinə görə tədbirlərdən biri həbsxanaların yaxınlığında mobil telefon siqnallarının bloklanması olacaq. Qeyd edək ki, Kolumbiyada həbsxana divarları xaricində ədliyyə zabitlərinə qarşı son bir ayda bir neçə dəfə hücum həyata keçirilib.